əsl sənət əsəri əbədi yaşardı. Bəlkə məndən incimsən, niyə gəz-gəz görünürsən? Coşa gəlir sazımdakı şux tellər, ələ mizrab alıb çalmaq istərəm. Vaqif nə bir yerdə cıdır düzündə, gözəl Qarabağa bir salam verək. Ömür gəlib başa çatdı deyəndə nə götürüb, nə qoyduğunu say görüm. Üzümüzə gülən yazdan, sinəm bu sədəfli sazdan, qəlbin eldən ayrılmasın.